Azerbaycan, adın ottur, özün ışığı, sözün ışığı. Biz de senin bu mukaddes torpağında boy atmışız. Sensen bizim bu dünyada meslekimiz, amalımız. Yolumuza ışık saçsın ulduzumuz, hilalımız. Nefesimiz Ulu Qorqud dedemizin öz nefesi. Mahnımızda yaşar bizim babaların attım sesi. Bu torpağda, bu diyarda dünen vardık, bugün varık. Biz geçmişe güvendikçe geleceğe adımlarız. Vətən bizsiz de geçinər. Geçinmərik biz vətənsiz. Bu məramla boy atmışıq. Çənli bellər üstünde biz. Şəhidlərin qanı ilə yoğurluqdur torpağımız. Qəlbimizdə dalğalanır o üç rəngli bayrağımız. Qardaşlıqdır şuarımız. Biz həmişə əl tutanıq. Düşmən bizə əl uzatsa, düşmənliyi unudanıq. Könlümüzdə bir vahiddir. Güneyimiz, kuzeyimiz. Vətən bizim namusumuz. Biz vətənik. Vətən də biz. Selam değerli Günas TV izleyicileri. Bugünkü verilişimizdə Azərbaycanımızın musiqi mədəniyyətinə və kültürünə aid musiqi alətlərimizdən söz açmağa çalışacağım. Əlbəttə ki, vətənimizin tarixində musiqi alətlərimiz çox olub. Bugün də həmin sazların, alətlərin bir çoxu var olmaqdadır. Yəni, günlük həyatımızda biz onların görürük, çalınmasını, ifa olunmasını görürük. Bunlardan məsələn tar, kemança, qarmon, balaban, saz, qaval, nağara, qoşa nağara, ud, qanun, çəng, ney, zurna və onlarla ayrı musiqi və çalğı alətlərimizi, yəni adını burada çəkə bilərik. Deməli, bugünkü verilişimizdə çalışacağım mən bunlardan bir neçəsini burada bir neçəsi haqda danışam. Və əlbəttə ki, gözəl musiqi nömrələrimiz olacaqdır. Yəni, gözəl musiqi görüntülərimiz olacaq. İndi hər şeydən öncə mən istəyirəm ki, bu gözəl musiqilərimizdən, dediyim bu gözəl musiqilərimizdən birini dinləyək, sonra mən xidmətsizdə olacağım. Kışların bulak ki akıp gider küçelerden deyirsən ki sorma məni bir kimsədən necə susun necə dağım səni sevdim səni andım el içində mehribanım adında mı özündə Özünde mi mehribanlık? Hiç bilmirəm necə oldu Bu sevdaya qoşayandır Sevilirsen eşkimizden axı niyə utanırım Necə susun, necə dam Səni sevdim, səni andım El içində mehribanım Yeah.
Güzel bir musiqi dinledik, güzel bir mahnı dinledik. Demeli biraz önce qeyd etdiyim kimi Azerbaycanımızın çoxlu, yani Azerbaycanımızın hem tarihinde hem de büyükü gününde çoxlu musiqi aletleri var. Ve bugün çalışacağım bunlardan 3, 4 ya 5, 5 tanesi hakkında, 5-6 tanesi hakkında burada bilgi verem, danışam. Belki de bu bilgiler yani böyle necə deyirlər, yani toplumda, içinde, cəmiyyətimizde olan herkese de lazım deyir yani bu bilgiler. Çünkü mesela her hansı bir enstrüman veya sazdan veya aletten, musiqi aletinden bir bilgi vermek, onun karakteri, onun xüsusiyyətləri hakkında bilgi vermek belki de fakat musiqiçilere ihtiyaç olabilir. Ama ben fikirlerim ki, bunlar hakkında her zaman danışmak lazımdır. Bizim Azerbaycanımızın bu mesele, yani bütün meseleler üzere, ama bu meselede özel olarak, özellikle bu mesele hakkında çok geniş medeniyetimizin o manevi değerlerin geniş bir alanıdır, önemli bir tarafıdır. Onun için bugün bir neçe musiqi sazımız hakkında burada danışmak istedim. Elbette ki bu verilişin devamı olacak. Hani gelen hafta mı, öbür hafta bilmiyorum, ama bu verilişlerin devamı olacak. Çünkü bizim musiqi aletlerimiz, bir an önce de saydım, ama onlarla bizim musiqi aletlerimiz var. Keçmişte de, tarihte de, bugün de hala da istifade olunan musiqi aletlerimiz var. Demek ki birinci tardan başlamak istedim. Tar Azerbaycan'da en geniş yayılan ana sazlarımızdan biridir. Nizami Gəncəvi İskəndərname bilirsiniz, Nizaminin xəmsəsi var. İskəndərnamədə, yani o əsərində tarı belə təsvir edir. Müğənni tək bircə gecədə çal tar, məni bu dar yolda əzabdan qurtar. Bəlkə genişlənsin, açılsın yolum, köküm bu daşlıqdan asude olun. Elbette ki bu bir şiirdir ve tercüm olunmuş şiirdir. Ve yani bu 13. əsrde sanırım bir Nizami Gəncəvi 13. əsr olmalıdır. Çok üzüldüm, 12 ya 13. əsr olmalıdır. Yani herhalde 850-900 ile yakındır Nizaminin varlığı. O zaman bu şiir deyilir ve burada tarı da görürük ki bizim yani Azerbaycanlı şairimiz o zamanlar tarı öz şehrində gətirib. Deməli, miladı təqvimi ilə orta əsr, yəni nəqqaşi əsərlərində, yəni rəsm əsərlərində tarın təsvirinə rast gəlmək olur və 1800 deməli 16-cı ildə Əbu Qasim Təbrizinin yağlı boya ilə çəkdiyi Tarçalan Qız əsəri bu baxımdan çox önəmli bir faktdır. Elbette ben 1816 dedim, yani bu haradasa 200 yıl bundan qabaq, ama biraz önce Nizami'de danışmıştım ve indi 14. əsrde Abdülqadir Məraqeyinin Məqasidül Əlhan əsərinde 6 simli tar haqqında məlumat vermişti. Bu da bir fakt ve sənədli bir bizim bilim adamımızın tar haqqında verdiği məlumatdır o öz kitabında. Ve son olarak 19. əsrin 19. əsrin ikinci yarısında sanırım Azerbaycanlı tarzən Mirzə Sadıq Sadıqcan tərəfindən tarın quruluşu və formasında dəyişikliklər edilmişdir. Deməli, tarı necə tutma qaydasında, yəni dəyişikliklər daha çox önəm verilmişdir bu məsələdə ki, tarı dizdən sinəyə bilirsiniz. Birinci dəfə Sadıqcan bunu bu məsələni qaldırmışdır, yəni uygulamışdır tarı böyle dizi üstündən sinəyə çəkmişdir və eləcə də bu məsələ deməli öncə Qafqazlarda, sonra Orta Asiyada və eləliklə də sonralar Güney Azərbaycanda da bu məsələ öz yeri tapmışdır. Yəni tarı artıq diz üstə deyil, gitar kimi deyil, böyle sinədə çalmışdılar.
Deməli, tarın çanaq hissəsi tut, yəni tut ağacından və qol və kəllə hissləri isə bizim Güney Azərbaycanda həm qoz deyirlər, həm girdəkən ağacı, girdəkən ağacından hazırlanır. Yəni möhkəm və bərk olduğu üçün girdəkən ağacı hər halda. Onun uzunluğu 85 santimetr ya da 850 milimetr, çanağının ucalığı isə 16 milimetr, eni isə 185 milimetrdir. Deməli, qoluna, yəni bu klaviyəsinə 22 pərdə bağlanır və müxtəlif diametrli, yəni nazik və uzun, yoğun simlərdən 11 simlə, yəni bu klaviyədə və yaxud bu qolda bağlanır. Deməli, sümük və yaxud qabaqcan əslindən sümüymüş, amma indi çox olaraq, genel olaraq ebonitdən, yəni hazırlanmış kiçik mizraqlarla dillənilir, yəni dillənir, yəni çalınır. Deməli, simlər 3 qrupa bölünür. Birinci qrup ağ, sarı və kök simləri. Sonra kök simi və üçüncü olaraq zəng simləri. Deməli, ifa zamanı texniki və bədii imkanları, yəni o gözəlliyi və o bədii imkanları, o nüansları, yəni təmin etmək üçün, onları gözəl göstərmək üçün tril və müxtəlif mizrab vurmalar usulunda, bunu tarixçilər çox gözəl bilərlər, istifadə edilir. Üst mizrab, alt mizrab, üst alt mizrab, alt üst mizrab, yəni bu mizrab vurmaların özünün öz qayda və qanun, sağ-sol mizrab ya santur mizrab deyərlər. Yəni bu mizrab vurmaların özünün qayda və qanunları vardır. Deməli, tar üçün notlar, bilirsiniz, yəni musiqiçilər bunu bilərlər, bir sol açarımız var, fa açar var, bir də do açar var, do açarında yazılır və do açarının da mezzo-soprano xəttində yazılır. Deməli, tarın səs düzümü kromatik olaraq, yəni iki oktav yarımdır. Diapazonu isə, yəni həcmi isə piyanoda olan kiçik oktavın do səsindən ikinci oktavın sol səsinə qədərdir. Deməli, Sergey Starostoin, yəni bu hər halda bir Rus bilim adamıdır, Starostin hər halda, öz Babil qülləsi adlı etimoloji toplusunda taram və tera kökünü, saç, tel, sim, yalnız türk və altay dillərində olduğunu qeyd etmişdir. Deməli, Qırqız, Qazax, Nogay, Başqurt, yəni bu dillərdə taramış biçimində, sonra Özbək, Uyğur, Şor, Oyrat dillərində isə taram kimi, tar və taram sözləri, yəni daramaq, yəni saçı daramaq, yəni dağıtmaq feilindən törəyib. Necə ki, saç sözü, məsələn, indi elə bizim öz dilimizdə, yəni öz danışıq mühavirə dilimizdə belə saç daramaq, saçı daradı. Məsələn, türk dilində taradı deyirlər, türkçədə, Osmanlı, yəni türkiyə türkçəsində taramaq deyirlər. Yəni bu görünür ki, bunların kökü necə deyirlər, yəni yəni bu saydığım, indi biraz öncə saydığım xalqlarda, xalqlar demək, çünki bunlar hamısı türk mənşəli xalqlardır. Əlbəttə ki, burada bir Uyğur, Oğuz məsələsi vardır. Və bu da hani birlik, türklüyün birliyini ayırmır, amma dillərdə və tirələrdə bir fərqlər olur. Deməli, Azərbaycan türkcəsində tarım sözü, yəni tarım bilirsiniz, yəni hamımız bunu bilirik, dartmaq, çəkmək tarım sözü bu deməkdir ki, indi də bu sözləri biz öz dilimizdə vardır və istifadə edirik. Bunların mənasından belə bir sonuca gəlmək olur ki, tar sözü daramaq deyil, yəni biraz öncə saydığım taramaq ya daramaq deyil, dartmaq feilindən də törənmiş ola bilər. Yəni bunu tarixşünaslar və yəni musiqişünaslar belə təxmin edirlər. Deməli, yəni tarixən simli alətlərin telləri müəyyən üsullarla, müəyyən yollarla dartılmış heyvan bilirsiniz, yəni qədim belə idi ki, heyvan bağırsaqlarından, əlbəttə ki, kəsilmiş heyvanların bağırsaqlarından
bu telleri veyahut bu tarları, bu simleri düzeldirmişler. Çünkü o zaman metal simler veyahut plastik simler biraz önce dediğim gibi yokmuş. Onun için burada görürüz ki biz tartma sözü tar, yani çok imkan verilir ki tar sözü tartma sözünden əmələ gələn bir sözlük ola bilər. Son olarak tar hakkında mən bir söz də qeyd etmək istəyirəm. Deməli, Azərbaycanın milli sazı olarak, biraz önce qeyd etdiyim kimi, yani tar Azərbaycanda ana bir milli sazdır. 2012-ci ildə, yani bir il önce UNESCO tarafından Azərbaycanın milli sazı kimi qeydə alınmışdır. İndi mən istərdim ki, bir dənə müzik dinləyək. Yəni, gözəl musiqilərimiz var bugün. Onlardan birini dinləyək və sonra mən ayrı bir enstrümanla az biraz danışıb, sonra yenə musiqilərimizi dinləyəcəyik.
Çok güzel yine bir musiqi dinledik. Sanırım ki bu musiqi Ramiz Uliyev'in Təbriz'de ya da Tehran'da icra ettiği bir eserdi. Çünkü oradaki piyanist herhalde güneyli bir soydaşımızdı, bizim güzel, istedatlı bir insan. Demeli Azerbaycan'ın en önemli milli sazlarından biri de, ki her gün ile gözümüzün kabağındadır, yani bütün muğam hakkında olsun, Azerbaycan'ın ayrı yani ansambıllar olsun ya orkestralar olsun, o da kemançadır. Demeli simli musiqi alet olan kemançanın müxtəlif növlərdə, yani müxtəlif çeşitli, yani başka adlarda Şərq ve Orta Asiya xalqları arasında yayılmıştır. Kemança ifaçılığını Azerbaycan'da yüksek gelişmesi 19. əsrin ikinci yarısına müsadif edir. Yani o dövrdə başlayır. Yani elbette ki bu xanəndəlik sənətiyle ve yani birgə gelişen bir məsələdir. Yani kemança ve tarhatta, yani xanəndəlik sənətiyle birgə inkişaf eden bir musiqi alətidir. Bir ve iki simli kemançanın ne vaxtsa yaylı qopuz formasından olmasından güman edilir. Yani yaylı qopuz bilirsiniz, yani eskiden Azerbaycan'da çok geldiğimde arşeyi, yani yaylı, yani arşe, yani arşeyi qopuz olmuş. Sazın daha qədimi formasında saz qopuzla, arşeyle çalınmış. O zaman saz demeyelim, çünkü qopuz, o zamanlar qopuz derler, saz sonra adlanır. Demeli kemança orta əsr klasiklerinin əsərlərində geniş təsvir olunmuşdur. 16. əsr Təbriz rəssamı, yani Təbriz rəssamlıq məktəbinin nümayəndəsi Mir Seyid Əlinin musiqi məclisi rəsm əsərindəki bərbət, dəf və kemança alətləri təsvir edilmişdir 16. əsrdə. Sonra 14. əsrdə Əbdülqadir Məraqi, yani öz əsərlərində, yani kitablarında yazdığı risalələrdə yani kemançanın başka bir musiqi aletleriyle de, yani başka Azerbaycan'a ait olan diğer ayrı musiqi aletleriyle birgə, yani kemançanın da öz əsərlərində adını çəkmişdir. Deməli 17. əsrdə Azerbaycan'a səyahət etmiş Alman səyyahı Kempfer kemançanın 3 simli ve bəzən də 4 simli, 17. əsrdə öyleymiş herhalde, olduğunu ve çok güzel ses ve tembur, yani renk ile, yani seslendiğini qeyd etmiştir Kempfer, Alman səyyahı Azerbaycan'da ve 17. əsrdə. Deməli Nizami Gəncəvi Xosrov ve Şirin poemasında, əsərində yani bu musiqi alətin belə təsvir edir. Kaman Musa kimi yanır, inləyir, çalan xanəndəni durub dinləyir, oxuyan bir gözəl qəzəl başladı, bu keyfi işrəti çox alqışladı. Və bu da deməli 900 ilə yaxın bir bundan qabaq bizim böyük şairimiz Nizami'dən olan bir şeirdir. 9 il bundan qabaq keman haqqında, yani keman kemançadır. İndi məsələn Türkiyədə də keman deyirlər. Yani bu bəzi yerlərdə keman, bəzi yerlərdə kemança. Onun üçün bu hər zaman bizim tariximizdə elə adını dəyişdirib və yani belə olub. Yani bizim o türklük tarixində keman da deyilib və kemança da deyilib. Deməli miladi təqvimlə təqribən 200 il bundan, ya və yaxud yax 1800-cü illərdə, yani 3 simli və 4 simli və hətta bu illərdə 5 simli məsələn kemançanın da var olması məlumdur. Azərbaycan tarix muzeyində etnografi fonunda, yani saxlanılan 19-cu əsrə aid olan 5 simli kemança bu baxımdan çox önəm daşıyır. Həmin muzədə görkəmli bəstəkar Zülfüqar Hacıbəylə aid olan bir kemança da nümayiş etdirilir. 3 simdən ibarət olan bu kemançanın çanaq və qol hissələri
yüksek zövkle, yani çok güzel tabii sedefle bezedilmiştir. Demek ki 19. yani əsrdə, yani əsrə ait olan bu aletin önemli o taraflarının ve cihetlerinden biri de odur ki onun çanağı ya mesela çanak bilirsin o kemançanın kök hissesi yani yarı hissesinden amudu olarak ya da Türkçesi dikey olarak dikey diyelim amudu ya Türkçe amudu Fars sözü değil Arap sözüdür ve dikey ama tam olarak bir Türk sözüdür. Dikey olarak yani dikey şeklinde kesilmiş ve üzerine deri çekilmiştir. O ya yani indiki kemançalarda bilirsiniz üzerine öyle yani deri çekilmir ama o zaman öyle bir yani bunun özelliklerinden biri de odur ki o zaman öyle deri çekilmiş. Ve kemança çanak, kol ve çanağın içerisinden geçen onun her iki hissesini yani birleştiren bir şişten ibarettir. Bunu kemança düzeltenler yaxşı bilirlər. Deməli, çanaq, qol və aşıqlar deyək ki, o bilirsiniz, tellər, yəni simlərin, darma çəkilən simlər, yəni o köhləmək üçün aşıqların, yəni bununla bərk bir ağacdan, yəni girdəkən ya da qoz ağacından hazırlanır. Deməli, çanağın üzərinə nərə balığının, yəni dərisindən istifadə edilir. İndi bilmirəm bu nə qədər, yəni ki bu bilgilər belədir ki, nərə balığı bilirik. Yəni bu məsələn Türkiyədə buna mersin balığı deyirlər. Nərə balığı bir tür balıqdır. Hər halda onun dərisi çox qalındır və deməli kamançada bu dəri istifadə olunur. Hətta qavallarda da istifadə olunur. Biraz da bunun haqqında da danışacağam mən. Amma hər yerdə bu nərə balığının dərisi tapılır mı, tapılmır onu açıqçası bilmirəm. Hər halda ayrı dərilərdən də və incə dərilərdən də istifadə oluna bilər. Deməli aletin rezonansı veya yani rezonans yani onun seslenme o titreşim yani simlerin o titreşimi yani frekans demiyor biraz o elmi dile getirir ve o titreşimler yaxşı seslenmesi için yani qolla simlerin arasındaki o mesafeni dəqiq təyin edilmesi çok önemli ve vacibmiş. Deməli umumi uzunluğu kemançanın 70 santimetredir ya da 700 milimetre. Çanağın ucalığı 175 milimetre, eni ise 195 milimetredir. Ses diyapazonu veya o ses hacmi piyanoda olan küçük oktavın la sesinden üçüncü oktavın la sesine kadardır. Demek bu herhalde gösterdiği ki kemança tardan biraz daha diyapazon olarak biraz daha geniş kimi gösterilir burada. Demek ki kemança üçün notlar biz biraz önce tarımen dedim tar do notunda yazılır mezzo soprano hattında çizgisinde veya hattında çünkü çizgi tam olarak Türk sözdür hatta Arap sözdür bunları bilmemiz de çok güzel bir şeydir. Demeli kemança üçün notlar sol açarında yazılır ve yazılışından da bir ton yukarı veya bir perde yukarı seslenir. Halis kvarta ve kvinta intervalı ile yani fasilleri ile köklenir. Yani dördüncü ve beşinci fasla ait çaharon ve penzom diye ve bunlar fasilelerdir musikide bunları müzisyenler yaxşı bilirlər. Ve indi güzel bir musiki dinleyelim sonra ben ayrı bir yani musiki aleti ile xidmətiniz olacağım.
Bəli, yenə də çox gözəl bir musiqi dinlədik. Deməli, Azərbaycan milli, yəni o çalgı alətləri içində qanun, bilirsiniz, yəni belə bir çalgı alətimiz var. Bunu bəzi yerdə kanun da deyirlər, amma qanun adlı çalgı aləti, yəni öz önəmli, yəni o bizim musiqimizdə onun da öz önəmli yeri vardır. Yatıq sazlar ailəsinə mənsubdur qanun. Dartımlı, simli musiqi alətidir. Yaxın və orta şərqdə, eləcə də Azərbaycanda, yəni tarixən, yəni tarixi çox genişdir. Yəni, deməli, Azərbaycanda, yəni o Azərbaycan klassiklərindən Nizami Gəncəvi və Füzuli və başqalarının da qanun haqqında məlumatları vardır. Və 12-ci əsrdə yaşayıb və yaratmış və şərq musiqi elmini dərindən bilən şairə xanımımız Mehsəti Gəncəvi qanun və çəng alətlərinin məharətli ifaçısı olmuşdur Mehsəti Gəncəvi. Əsasən, qadınlar tərəfindən ifa olunan qanun miniatür sənət əsərlərində də yəni öz əksini tapmışdır. Uzun tarixi inkişaf yolu keçən bu alət, yəni bu musiqi aləti zaman-zaman formalaşaraq, təkmilləşərək zamanımıza, yəni bugünkü günümüzə gəlib çatmışdır. Qanun müxtəlif, yəni bucaqlarla, yəni onun içində olan o quşələrlə, yəni bir təxtə qutudan ibarətdir. Yəni alt və yan hissələri, yəni o təxtə qutunun əlbəttə ki, bu da bərk bir ağacdan olsun deyə, qoz ya da girdəkan ağacından hazırlanır. Deməli, alətin bir çox hissəsi balıq dərisi ilə örtülür və ağacla örtülən hissəsində 3 rezonans, yəni rezonator oyuğu olur. Deməli, simlər alətin gövdəsindən xüsusi oyuqlarla, yəni bağlanaraq, oyuqlara bağlanaraq xərəyin ya da xərəkin, yəni üzərindən keçib və aşağı aşıqlara, nə deyilir, şey bağlanır yəni. Deməli, aşıqlarda olan hissədə simlərin altında dəmir, yəni o aşıqların olan hissədə simlərin altında bir dəmir linglər deyirlər ona. O dəmir aşıqlar özləri bu dəmir linglərdə yerləşir. Bu linglər simlərə yəni simlərə qaldırılıb, yəni simləri qaldırıb endirərkən, yəni onun o yarım ton və ton, yəni səs dəyişməsi və yaxud kökünü düzəltmək üçün, kök dəyişməsi üçün qaldırıb və endirdiyiniz zaman orada yarım ton və ton, məsələn, yarım pərdə və ton, yarım pərdə və pərdə məsələsi ortaya çıxır və bu alınır. Deməli, ümumiyyətlə qanun üçləşdirilmiş 24 sıra, yəni 3 dənə, yəni 3 dənə 24 sıra olaraq, ümumi olaraq, yəni bu 72 simdən ibarətdir qanunda olan simlər. Deməli, ilk dövrlərdə simlər, əlbəttə ki, biraz öncə dediyim kimi, yəni bu kamançada da, hətta tarda da, bu sazda da əskidən belə olmuş, heyvanların qurudulmuş bağırsaqlarından istifadə ediblər, amma günümüzdə bu plastiki və yaxud məsələn tarda əlbəttə ki metal və yaxud filizli simlərdən istifadə olunur, amma qanunda da bu yenə də plastiki deyək, bu daha kolay bir dil olur və yaxud kapron deyək, yəni bu simlərdən istifadə edilir. Deməli, bu qanun düz üstündə qoyularaq, bilirsiniz, çalınır. Barmaqlara, yəni üsküh geçirilir və üsküklərin ucunda ebonitdən mizraplar olur. Yəni bütün barmaqlara üsküh geçirilərək, üsküklərin ucunda da mizrap olur. O mizraplarla çalınır. Deməli, qanunun ümumi uzunluğu
80-90 santimetr olur. Əni isə 38-40 santimetrədir. Qalınlığı isə 4-5 santimetr olur hər halda. Amma səs diapazonu olaraq, yəni səs həcmi olaraq piyanoda olan böyük oktavın sol səsindən ikinci oktavın si bemol səsinə qədər, yəni deməli bu hardasa bu da 3 oktav yarımlıq bir həcmidir, yəni diapazondur. Və eyni zamanda diatonik səs düzümünə malikdir. Qanunda bir yəni Azərbaycanda ümumiyyətlə xalq çalğı alətləri və bu yəni bu orkestrdə daha çox istifadə olunur, hətta ansambllarda da istifadə olunur. Çünki bizim bugün yəni dinlədiyimiz zaman çeşitli ansambllarda da yəni qanunun hələ bugün Azərbaycanda çox geniş bir yeri olduğunu, bir enstrüman olduğunu görürük və hər bir ansamblda da bunu biz var olduğunu hiss edirik. İndi yenə bir musiqi dinləyək, sonra ayrı bir musiqi aləti ilə, enstrümanı ilə mən sizi tanış edəcəm. Fəslinə nə üçün çata bilməz
əslinə nə üçün çata bilməz Hicranın əlinə gecə gündüz yata bilməz Meydan-ı məhəbbətdəki məşhur-i cəhanə Meydan-ı məhəbbətdəki məşhur cəhanə Çox sadədir bu könlüm evi Heç xata bilməz nadan Nə biləyər əşk-i məhəbbət nə deməkdir Nadan nə biləyər Eşki məhəbbət nə deməkdir Heç vaxt kömür çür Ləl-lə göpər bata bilməz Aman Yar Çoxdandır kəsmişsən məndən nəzəri Həsrətindən ölürəm, yoxdur mu xəbəri Çəkibdir qəstimə cəllad kimi gözləri Kaman bir tərəfdədir, səyay bir tərəfdə Çəkibdir qəstimə cəllad kimi gözləri Kaman
Aman bir tarafta biz hayal bir taraf. Hasretin de yemeğin. Sana sevgili deli ben. Senden ayrı salıp da. Beni o zalim eder. Senin aşkına düldüm. Senin aşkına düldüm. Bu aşık izarı görmece bir ayar. Senin aşkına düldüm. Senin aşkına düldüm. Bu aşık izarı görmece bir ayar. Hasretin yandıracaktır pervaneleri. Koyma günahın kenarına bir geneler. Açma ay kız zülfündeki divaneleri. Bağla günahın bir taraftan say bir tarafta. Açma ay kız zülfündeki divaneleri. Bağla günahın bir taraftan say bir tarafta. Hasretim dayamay ya, sen ey sevgili dildar. Senden ayrı salıp ver, ben yozalım eğer. Senin aşkına düldüm, senin aşkına düldüm. Bu aşık izarı görmece bir ayar. Senin aşkına düldüm, senin aşkına düldüm. Aşık izarı görmece bir ayar. Senin aşkına düldüm, senin aşkına düldüm. Bu aşık izarı görmece bir ayar. Senin aşkına düldüm, senin aşkına düldüm. Bu aşık izarı görmece bir ayar. Bel, çok yine de güzel bir ifa dinledik. İnşallah, ümid edirəm ki, sizlərin de çok hoşuna gelmiştir bu icra. Deməli, Azərbaycanda çok önemli olan musiqi aletlerinden biri de sazdır. Deməli, saz mizrapla çalınır. O, ulu ozan sənətinin davamcısı olan aşıq və saz söz sənətinin ayrılmaz önemli hissələrindən biridir. Deməli, saz eyni zamanda həm də Türk dünyasının, Türk mədəniyyətinin və kültürünün ən önəmli simgə və sembollarından biridir, biri hesab olunur. Azərbaycan milli mədəniyyətinin ən əski dövrləri ilə bağlı olan saz qədim türk dilli xalqlarda şaman, qam, oyun, baxşı, yanşaq, varsaq və nəhayət ozan kimi tanınan sənətkarlar bugünkü aşıqların əcdadları hesab olunur və yaxud sayılır. Deməli, ozan sənəti min illər boyu böyük, yəni təkamül yolu geçərək aşıq sənətini, yəni aşıq sənətinə çevrildiyi kimi qopuz da, yəni indi bugünkü sazımız deyək, yəni bugünkü adlandırdığımız saz da qopuz da ona oxşar, yəni aynı, yəni təkamül geçərək saz aləti şəklini və adını almışdır. Ümumiyyətlə saz tarixən belə deyirlər. Və bunun faktları da var, tarixi faktları. Saz artıq Şah İsmail Xətainin, yəni 1500-lərdən, yəni o dövrlərdən indiki şəkli, yəni bugün gördüyümüz saz o dövrlərdə formalaşmışdır və bugün də eyni formanı və yaxud eyni formaya yaxın bir formanı daşıyır. Sazın çanağı tut ağacından, qolu isə girdəkan və yaxud hər hansı bir bərk ağacdan və yaxud qoz ağacından hazırlanır. Çanağın üstü nazik taxta, yəni bilirsiniz, yəni sazda artıq dəri ya balıq dəri belə bir şey istifadə olunmur və
ve nazik tahta ile örtülür onun üstü ve 16-17 perdeden, yani perde bağlanır ora. Demek ki Azerbaycan'da ölçüleriyle farklanan bir neçe saz var. Yani tavar sazı var. Ki bu 9 bazen de 8 simli olur. Sonra bundan biraz daha küçük, orta yahut koltuk sazı deyirlər. Onun da 6-7 sim olur ve bir de ahirde cürü saz ya da cüre saz. Onun da ki 4 simi ya da bazen de 6 simli olabilir cüre saz. Demek ki Azerbaycan halk çalgı aletler orkestrinde sazdan, yani adeten orta, yani koltuk sazından, yani orta boylu sazdan istifade edilir. Bazen de cüre sazdan istifade edilir hatta. Ki saz esasen gilas ağacından, yani gilas ağacının kabığından hazırlanmış tezene ile seslendirilir. Demek ki çox hallarda aletin kolu ve çanağın yan tərəfləri təbii sədəflə, bilirsiniz bu bəzi aşıqların, yəni gözəl o səliqəli özləri bəlkə də çox zaman düzəldiblər bunu, o gözəl sədəflərlə bu bəzəyirlər bunu və əsas saz hesab edilən tavar sazın ümumi uzunluğu 1 metr 20 santimetrədir və çanağının dərinliyi isə 20 santimetrdir. Onun diapazonu birinci oktavın do səsindən ikinci oktavın, çox ünsən, birinci oktavın do səsindən ikinci oktavın, yəni bir oktav, hardasa bir oktav yarımlıq bir səs var, ikinci oktavın sol səsinə qədərdir. Və indi yenə bir müzik dinləyək və sonra mən son bölümlə ritmik bir aletimiz haqqında, musiqi aletimiz haqqında kiçik bir bilgi verəcəm və sonra musiqi, yəni verilişimizin sonuna gələcək. Yaradan seni, kara gülüm yaradan seni.
götürüp ben kaçarım aradan seni, kara gelem aradan seni. Kızıl gülesi sebebini kesin. Tebriz'in küçeleri dolan badolan, kara gelen dolan badolan. Sen kime sana kız gahettir, ne mene oğlan, kara gelem ne mene oğlan. Ağaç olaydım, yolda duraydım, sen gel. Son olarak Qaragilə mahnısı ya da Təbriz haqqında bu gözəl mahnı və həzin mahnını dinlədik. Və ümumiyyətlə son olaraq ritm sazı olan qavaldan danışmağa çalışacağım. Sağınağından metal o həlqələrlə asılır. Bilirsiniz qavalın o çevrəsində olan ora sağanaq deyirlər. Oradan həlqələr asılır və o bu həlqələrin də xüsusi, yəni o bir effektiv, yəni bir effekt yaratar bu səslər. Onun üçün yəni bu ritm alətinin daha şəffaf və daha gözəl çıxmasının necə deyirlər? Gözəl səs və tembr çıxmasında, yəni nədən olar? Ümumiyyətlə qaval təkcə musiqi alətidir ki, zamanəmizə qədər öz formasını, yəni çox-çox əski illərdən, çox-çox əskilərdən öz formasını qoruyub saxlamışdır. Qavalın yəni üzərinə nərə balığının dərisi çəkilir. Bir yüzlü zərb alətidir qaval, çünki bilirsiniz, yəni ayrı zərb alətləri var ki, iki yüzlü olarlar, həm bu tərəfi olar, həm o tərəfi olar. Amma qaval bir yüzlü bir zərb aləti olaraq çox zərif bir alətdir, zərif bir ritm alətdir. Azərbaycanımızda çox geniş yayılmış bu alət barədə klassiklərin əsərində, yəni ədəbiyyatçılarımızın, şairlərimizin və rəssamlarımızın ədəbi necə deyirlər, əsərlərində, miniatürlərdə və
Yani bunlarda kifayet kadar məlumat verilmiştir indiyə kadar. Qaval bəlkə də təhcə alətdir ki, ilkin formasını dövrümüzə qədər, yəni indiki zamanımıza qədər qoruyub, saxlamışdır. Geniş ifaçılıq imkanlarına malik olan bu alət tril ya da tremola, mordent və başqa çalarlarla, necə deyərlər, bu səsləri, yəni bunu çalmaqla, yəni bunu almaq mümkündür. Deməli, rəng, dəramət, təsnif və hətta zərb muğamları, yəni üçlük tərəfindən ifa olunduğu zaman, yəni bunun, yəni qavalın, yəni iştirakı mütləqdir. Yəni bu formalar çalındığı zaman, rəng, dəramət falan çalındığı zaman qavalın iştirakı çox mütləqdir. Çünki onlar hamısı ritmlə olan musiqilərdir. Onun üçün yəni bu çox önəmlidir qavalı kullanmaq. Deməli balıq dərisi ilə nazik və şəffaf olduğundan da o yəni onun üçün yəni şəffaf olduğu üçün səsi də yəni səs tembri əlbəttə səs rəngi və yaxud səsin o gözəlliyi olduqca məlahətli olur və gözəl olur. Əni 60 70 70 ya da 75 millimetrə sonra diametri, yəni boyu, yəni uzunluğu 35 ila 45 santimetr olur. Orta əsrlərdən əsasən saray musiqi məclislərində istifadə edilmişdir bu alətdən. Bir çox şərq ölkələrində, məsələn, Orta Asiya xalqları arasında da davamlı, yəni və hətta yəni istifadə olunmuşdur və hətta müxtəlif sayzlarda və ölçülərdə də bunun növü olmuşdur. Deməli qavalı müasir dünyamıza Üzeyir Hacıbəy tərəfindən xalq alətləri orkestrinin tərkibinə əsas alət kimi daxil edən bir insandır Üzeyir Hacıbəyev və onun ilk not partisini də not yazısını da bəstəkar özü daxil etmişdir, yəni yazmışdır. Və bununla da bugünkü verilişimizin sonuna gəlirik, dəyərli izləyicilərimiz. İnşallah bir həftə sonra eyni gün və eyni saatda görüşmək arzusu və diləyi ilə gecəniz xeyirə qalsın. Görüşürüz. Yazaydım.
Çekinerek çok zaman sohbet eder.